Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Çox təəssüf ki, Leyla xanım dünən rəhmətə getdi. Mən onun nəvəsi ilə danışdım. Leyla xanımın ögey qızının nəvəsi idi mənimlə danışan. Ömrünün son illərində Almaniyanın Düsseldorf şəhərində yaşayırdı. 2 il idi ki, xəstə idi. Son aylarda isə ağır Alzheimer xəstəliyindən əziyyət çəkirdi. Xəstəxanada qalırdı deyilənə görə. Almaniyada tək yaşayırdı, sığınacaq almışdı. Ailəsi ilə problemləri var idi, ondan imtina etmişdilər. Bunu ömrünün son gününə qədər sirr saxlayıb, heç kimə bildirməyib əminliyi az bildirir ki, bunu moderator, Aza açıqlamasında Təbriz Mahnıları səhifəsinin rəhbəri Təbrizdə yaşayan Əmirəli Qızılı deyib. O daha sonra xalq artisti Leyla Şərifova ilə bağlı xatirələrini bölüşüb. Kommunizm mühitində böyüyüb boya başa çatmışdı. Birinci həyat yoldaşı dünyasını dəyişəndən sonra onun qarşısına məqsəd qoyurlar ki, Bakını tərk etsin.